Sağ ol, sağ ol. Bugün de biraz var köylüler ve gazilerden ibaret olan biraz var. Köylüler ve gazilerden ibaret olan komanda bugün de Qarabağ müharibəsinin şəhidi əsgər Zöhrab Azadoğlu Kərimov 40 mirasında iştirak etmeyi bilmiyorum. Allah tüm şehitlere rahmet eylesin. Azərbaycanımızın ərazi bütövlüyünə alınır. Şəhidlərimizə, ruhlarına Kərbəla şəhidləri ilə salam olsun. Allahümme sallallahu. Birinci Qarabağ, ikinci aprel döyüşlərimizdə, sentyabrda olan. Dünən iki şəhidimizin 40 mərasimi keçəyə nasib edir. Allahümme sizə gələnlərimiz, iştirak edənlərimizin hər birindən razı olsun. Təbii ki, bugün de Biləsuvar rayonu Qəhrəmanlar diyarı Biləsuvar rayonunda qanı ilə tarix yazan şərəfsiz ermənilərin qarşısına çıxırız qanı ilə tarix yazan qardaşımız Zöhrə qardaşımızın 40 mərasimində Allah cəmi şəhidlərimizə rəhmət.